Hə, əziz Laçınlılar, gördüyünüz kimi artıq son mənzilə çatdıq. İçəniz kəndini deyilən yerdə fermiya. Bu da arı yükümüz. Avtoşluq eləyir Səlim müəllim. Arı yük üstündə. İndi arını tökülüb bu fermiya. Son mənzilimiz buradır inşallah. Bu yay buradayıq. Elə belə şofür deyil, Laçın düzlərində, dağlarında maşın oynadır. Xeyirli uğurlu olsun inşallah hər bir kişəsə, hər bir Laçınlıya qismət olsun Laçında gəlib məskunlaşmaq inşallah. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz, son mənzilimizə xoş gəlmişsiniz. Xeyir uğurlu olsun, bərəkətli olsun. İndi görürsünüz ki 04 olmağının deyil, yəni Laçınlı onu bildirir 0441'dir. Yəni Laçınlısın oğlum. Yaraş. Mən dedim, dedim. Bax elə də eləyərsəz. Nə oldu? Allah şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Bizə dəyməsin. Amin. Xeyir uğurlu olsun. Sağ ol, şər olsun. Hər bir Laçınlıya qismət olsun. Asım əlimi də Laçında salamlayaq. Sən bizim torpaqlara xoş gəlmisən. Sağ ol, var ol. Allah razı olsun. Həmişə gələrsiz inşallah, düşəri olsun. Ol, sağ olun. Bəh, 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 bəh. Əhməd, bəs eləyər, Əhməd, Allah canını sayləsin.